Salam, hər vaxtınız xeyir olsun, dəyərli izləyicilərimiz. Bugün sizə 3 sod torpaq sahəsinin içərisində yerdən də 7 daş hündürlükdə tikilmiş 4 otaqlı həyət evimizi cəmi 64 min manata təqdim edirəm. Evimiz yerləşir Sabunçu rayonu, Zabrat qəsəbəsi 118 saylı marşrut yoluna çox yaxın məsafədə. Evin gördüyünüz kimi sağ tərəfindən podvalına giriş qoyulub. Qapının üzərindən də çardağına girişdir. Həyətinin yarı hissəsi tamit daşla döşənilib, yarı hissədə isə boş torpaq sahəsi saxlanılıb. Daxil olaq evimizin içində sizə təqdim edim. 4 otaq, 120 kvadrat evin ümumi sahəsidir. Qazı, suyu, ışığı bütün kommunal xətlərdə çəkilir. Evin hər tərəfi yaşayış yeridir. Qiyməti bir daha qeyd edirəm, 64 min manat. Real alıcıya da qiymətli indirim olunacaq. Bu evimizin dəhlizidir. Dəhlizə daxil olduqda solda gəlir evin mətbəxi. Evin dəhlizi, mətbəxi və sanitar qovşağı isti poldan ibarətdir. Mətbəxdə mebel arası kafelinə qədər düşənilib. Bu isə qonaq otağıdır. Otaqların polları laminatdır. Yeni təmirdən çıxan evdir. Hər bir şəraiti var. Otaqlarda kombi sistemi çəkilir. Evin altı beton, üstünün də kəməri var. Dörd tərəfi də qoşadaşla tikilib. Bu isə uşaqlar üçün nəzərdə tutulmuş yataq otağıdır. Məlumatları bir daha təkrar edirəm. Sabunçu rayonu, Zabrat qəsəbəsi, 118 saylı marşrut xəttinə çox yaxın məsafədə yerləşir. 3 sod torpağın içində yerdən 6 daş hündürlükdədir. 4 otaq 120 kvadratda evin ümumi sahəsidir. Sənədi isə bələdiyyə sənədidir. Bu növbəti bir yataq otağı. Evlə bağlı əlavə nə sualınız olarsa zəng edərək məlumat ala bilərsiniz. Qiymət 64 min manat deyilir, real alıcıya da qiymətdə indirim olunacaq. Bu isə sonuncu yataq otağı. Bu da evin sanitar qovşağı. Bu qədər videomuz bitdi. Sona qədər izlədiyiniz üçün təşəkkür edirəm. Göz haqqınızı havalə edin. Kanalıma abunə olmağı, videolarımızın altında öz fikrinizi bildirməyi unutmayın.